Qarşıma belə bir məlumat çıxdı. Dövlət Məşğulluq Agentliyi 2018 və 2023-cü illər arasında ki universitet bitirən məzunların işlə təminatı barədə statistik məlumatlar yayıb və qeyd eləyirəm. Dövlət Məşğulluq Agentliyi, yəni bizim partiyanın şöbəsi deyil, müxalifət bir qurumu deyil, dövlətin öz qurumudur və dövlət öz qurumu bu məlumatları yayıb. Çox heç nə deməyəcəm, sizin ixtiyarınıza buraxacağam. Biz bu barədə danışanda bizlə debata çıxan iqtidar nümayəndələri deyirlər, siz qərəzlisiniz, nə danışırsınız? İstənilən gənc özünü realizə edə bilər, ali təhsilli insanlar yaxşı oxuyubsa iş tapıl, pul qazanırlar və biz bunlara sübut eləyə bilmirdik və bizə deyirlər ki, yox, heç siz bu rəqəmləri özünüzdən deyirsiniz, hər şey yaxşıdır filan beşməkan. İndi bilirsiniz də standart məmurlar, deputatlar, nazir, nazir müavinləri nələr deyir. Qeyd eləyirəm, oxuyacağım rəqəmlər Dövlət Məşğulluq Agentliyinin özünün mediaya yaydığı məlumatlardır. İndi demək, 2018-2023-cü illər arasında Azərbaycanda 121 min, təqribi 121 min tələbə məzun olub. Yəni 121 min tələbə universitetini bitirib və ali təhsilli diplom alıb. Yəni olub mütəxəssis. 121 min tələbədən 58%-i işlə təmin olunub. Yəni 121 min tələbənin 58%-i hardasa eləyir 71 min nəfər. Bu o deməkdir ki, bu 5 il ərzində məzun olan 50 min tələbə işsizdir. Yəni işsiz məzun. Universitet bitirən 50 min işsiz var. 5 ildə. İndi deyilə bilər ki, baxın da 71%, 58% işlə təmin olub. Bununla bağlı da məlumat yayıb detallı şəkildə, sağ olsun Məşğulluq Agentliyi. 1550 manatdan çox maaş alanların sayı cəmi 582 nəfərdir. Və mən sizə əmin eləyirəm ki, bu 582 nəfərinin də böyük əksəriyyəti tanışlı adamlardır. Yəni indi baxın da 582 nəfər 121 minin neçə faiz eləyir? Neçə faiz eləyir? Yəni onu hesablayın görək. 1% eləyir, eləmir. Səhv eləmirəmsə heç 1% də olmur. Və deyilə bilər ki, bəli, bunlarla ola bilsin indi karyera işlərindədir, bu 400 manatla başlayırlar, sonra yüksələcəklər filan. Yox. Və burada eynən Məşğulluq Agentliyinin yaydığı məlumata əsasən 121 minin tələb məzunun 71 min ki işləyirlər. Onlara ən çox iş yeri verən qurumlar kimlərdir? Supermarketlər. Təbii ki, supermarketlər. Oxuyuram sizə, baxın. Araz supermarketi, McDonald's, Oba market, Rahat market, Bravo market. Yəni baxın, biz deyə bilərik ki, Azərbaycan təhsil sistemi hörmətli bizim Emin Əmrullayev və digər təhsil işçilərimiz əl-ələ verib 121 min məzun yetişdiriblər və bu 121 min məzunun 71 minin böyük əksəriyyəti marketlərə, nə bilim, kontaktomlara, mağazalara satıcı gediblər. Baxın, biz bundan danışırıq. Biz bundan danışırıq. Bu 121 min tələbənin neçəsi milyonçu olub, neçəsi müasir texnologiyalarla işləyib və özünə və vətəninə, millətinə pullar qazandıra bilib. Bu ondan irəli gəlmir. Bu tələbələrin, bu məzunların biliyi, savadı yoxdur. Bu dövlətin öz ali təhsilli insanlarına verdiyi qiymətin göstəricisidir. Yəni bu dövlətin özünün vətəndaşlarına, kadrlarına, gələcəyinə olan yanaşmasıdır. Yəni bax budur bizim belə deyək göstəricilərimiz. Yəni bu məsələləri də kimsə çıxıb danışsa, ay belədir, elədir, Dövlət Məşğulluq Agentliyindən soruşa bilərlər. Və maraqlısı nədir? Deputatlardan biri çıxıb deyir ki, Məşğulluq Agentliyi yanlış məlumat verib. Niyə deyir ki, cəmi 58% işlə məşğuldur? Onlar deyir, məsələn, analıq məzuniyyətində olan, yəni ərə gedib işləmək istəməyənləri də ora salmalıdırlar ki, onlar özləri işləmək istəmir. Və yaxud da ki, qeydiyyata düşməyən işləyənlər var, onları da ora salmaq lazımdır. Və yaxud da xaricdə gedib oxuyur, onları da ora salmaq lazımdır. Yəni özləri öz verdiyi rəqəmlərdən narahat olublar. Yəni 5 ildə məzunların cəmi 58%-ni işlə təmin eləyiblər. 58%-in də 41%-inin maaşı 400 manatdan aşağı olub. Yəni bu da bizim necə deyərlər, iqtidarımızın parlaq gəncliyə, ali təhsilli insanlara verdiyi qiymət. Mən sizə əmin edirəm ki, burada hələ bu məzunların içində qeydiyyata düşməyən minlərlə taksi sürücüsü də var. Minlərlə ev təmir eləyən, belə deyək, usta kimi işləyənlər də var diplomlarından və yaxud da texniki işlərdə santexnik işləyənlər var, rəngsaz işləyənlər var. Yəni öz ixtisasları üzrə işləmirlər. Yəni baxın budur və biz AK Parti olaraq bax bu məsələləri qaldırırıq. Bu məsələləri deyirik ki, bizim gələcəyimiz bu gənclərdir, bu məzunlardır. Görün indi hələ ali təhsillilərinin 30 minə yaxını 400 manatdan aşağı maaşı işləyirsə, görün də ali təhsili olmayanlar və yaxud da ki, bu təhsil almaq imkanı olmayan vətəndaşlarımız hansı gündədir.